Bismillahirrahmanirrahim. Bəhsimiz mübarək Ramazan ayında günahlardan çəkinmək barəsində idi. Bu günləri günahlardan çəkinməkdən ötürü yeni bir yolu Peyğəmbər əhl-i beyti, Allahın salamı olsun onlara, onların göstərişlərinə əsasən ölümü tez-tez yad etməkdir. Bundan öncə axirəti, əzabı, Allahın intiqamını cəhənnəmi yada salmaqdan danışdıq. Amma ölüm özü onların hamısına qapıdır. İlk bu dünyadan axirətə köçəcəyimiz qapı ölümdür. Bu dünyadan son gözümüzü bağlayıb, axirət gözümüzü açan ilk mərhələ can verib ölən vaxtımızdır. Və ölümü tez-tez yad etmək, bu dünyada müvəqqəti olduğumuzu, daim olmadığımızı, bir gündə bu dünyadan köçəcəyimizi yada salmaqla dünyaya bağlılığımız azalır və günahlara meylimiz aradan gedir. Bu barədə Peyğəmbər olan əhl-i beyti çox təkid ediblər və Qur'an-ı Kerimdə bizə ölümlə bağlı ayələr göndərib. Kullu nəfsin zaiqatul maut. Qur'an buyurur ki, bütün canlılar hamısı ölümü dadacaqlar. Kimdir bu dünyada qalan? Qur'an deyir, hamısı ölümü dadacaq. Ali İmran surəsində, o cümlədən digər bir yerdə bizə Qur'an ayəsini deyiblər, xatırladın. Ölü gördükdə, ölüm xəbəri sizə verdikdə tez Qur'an-ı Kerimin savabdır. Bu ayəsini oxuyaq. İnna lillah və inna iləyhi raciun. Hamımız Allahdanıq və bir gündə hamımız Allaha tərəf qayıdacaq. Nədir bu dünyadan yapışmaq? Müvəqqəti dünyaya görə günaha batmaq. Axı ölüm sorağımıza gələcək. Hər gün nəfəslərimiz, saatlarımız ömrümüzü aradan aparıb bizi ölümə yaxınlaşdırır. Peyğəmbərimiz Allahın salamı olsun ona, öz hikmətli kəlamında belə buyurur. Gözü ölümün yolunu çəkən şəxs yaxşı əməllər görməyə çalışar. Peyğəmbər buyurur ki, o adamın ki, gözü ölümün yolunu çəkir, ölümün intizarındadır, yaxşı əməllər görməyə çalışar. Günahdan uzaq olub, yaxşı əməllər görər ki, mən ölüm gələcək mənim sorağıma. İmam Sadiq əleyhissalam belə buyurur. Ölümü yada salmaq nəfsin istəklərini öldürər. Nəfsimiz bizi günahlara tərəf çəkir. Ölümü yad elə, nəfsin istəklərini öldür. Qəflət zəminlərini kökündən biçər və ürəyi Allahın vədələri ilə qüvvətləndirər. Təbiəti zəifləşdirər, yəni insan təbiətini, həvəs bayraqlarını bir-birinə qatar, tamah odunu söndürər və dünyanı nəzərinizdə kiçildər. Bizi günaha aparan nədir? Həmin bu saydığı, imamın saydıqlarıdır. Ölümü yad etmək nəfsimizi öldürür, həvəslərimizi azaldır və bizim dünyaya olan meylimizi aradan aparır. Peyğəmbərimiz buyurur, xoşluqları viran qoyanı çox yada salın. Xoşluqları viran qoyanı çox yada salın. Soruşdular Peyğəmbər, xoşluqları viran qoyan nədir? Peyğəmbər buyurdu, ölüm. Möminlərin ən zirəki ölümü daha çox yada salan və ona hazırlaşandır. Ölüm insanı yadına axirəti yada salır, dünyanın müvəqqəti olduğunu və insan günahdan çəkinir, yaxşı işlər görür. Ona görə də bizim dinimizdə tez-tez sifariş olunub qəbristanlığa getmək, həftədə bir dəfə heç olmasa ölənlərə baxmaq. Qur'an oxuya bilirsən, oxu ölənlərin üçün. Oxuya bilməsən də ən mühüm budur ki, o qəbristanlıqda yatanlara, qohumlarına, atalarına, babalarına, dostlarına, səninlə həm yaşıd olanlara bax, ibrət al, onlar hardadır. Və bir gün sən də gedəcəksən. Və sonda Peyğəmbərimizin çox gözəl, hikmətli bir kəlamlarından birini diqqətinizə çatdırıram. Peyğəmbər belə buyurur. Əgər heyvanlar sizin ölüm haqda bildiklərinizi bilsəydilər, heç vaxt kök heyvan yeməzdiniz. Əgər heyvanlar bizim ölümlə, bundan ölümdən sonraki hadisələrlə, ölümdən məlumat olsaydı hələ, bu ölüm nədir? Heyvanlar onu bilsəydi, kökəlməzdi. Daha biz kök heyvan görməzdik, kök heyvan yeməzdik. Onlar bizim bildiyimizi bilmirlər. Bilsəydilər, bu formada olardılar. İndi biz ki bilirik, gərək necə olaq, onu özümüz düşünək.